Salam dəyərli izləyicilər, hər vaxtınız xeyirli olsun. Biz hal-hazırda Bakı Apellyasiya Məhkəməsinin qarşısındayıq. Tural televiziyasının rəhbəri Əvəz Zeynallı, Səda televiziyasının direktor müavini Elnur Şükürovun məhkəmə prosesi keçirildi. Prosesdə vəkillər iştirak elədi, yaxınları, ailə üzvləri iştirak elədi. Salam, hər vaxtınız xeyirli olsun. Əvəz Zeynallı, Elnur Şükürovun məhkəmə prosesi keçirildi. Xatırladım ki, növbəti proses aprel ayının 18 saat 17 radələrinə qaldı. Fəxrəti mənim, qısa açıqlama verin mənə xanım gələnə qədər. Qoy bir yerdə gələk, bir yerdə bak. Dəyərli izləyicilər, biz hal-hazırda Azərbaycan Respublikasının Bakı Apellyasiya Məhkəməsinin qarşısındayıq. Əvəz Zeynallı, Elnur Şükürovun məhkəmə prosesi keçirildi. Növbəti proses 18-i aprel saat 17 radələrinə qaldı. Bələhətəm. Salam Fəxrəddin müəllim, hər vaxtınız xeyirli olsun. Əvəz Zeynallı, Elnur Şükürov məhkəmə prosesi keçirildi. Mümkünsə proses haqqında məlumat verəsiniz. Qaryana xanım, bu günləri deməli Əvəz Zeynallı barəsində Bakı Ağır Cinayətlər Məhkəməsinin hökmündən apellyasiya şikayəti təqdim olunmuşdur. Eyni zamanda həmin apellyasiya şikayəti Elnur Şükürov haqqında da təqdim olunmuşdur. Bugünkü məhkəmə prosesində ilkin baxış əvəz olundu. Məhkəmə baxışına təyin olunması ilə bağlı məsələlər müzakirə olundu. İlk əvvəl Əvəz Zeynallı məhkəmə tərkibinə itirazını bildirdi. Yəni hakim Ramin Qaraqurbanlı və Mirzəli Abbas barəsində. Çünki əvvəlki məhkəmə proseslərində, yəni məhkəmə nəzarəti qaydasını keçirmiş məhkəmə prosesində həmin hakimlər işdə iştirak etmişdilər və hesab etdi ki, qəbul edilən qərarlar qanuni və əsaslı olmayıb, ədalətsiz qərarlar qəbul edilir. Ona görə də işin nəticəsində maraqlı olduğuna görə hesab edir, ona görə də həmin hakimlərin tərkibdə iştirak etməsini etiraz etdi. Məhkəmələr müşavirəyə getdi və Səadət Baxılmamış saxlanıldı. Sonraki prosesdə isə müdafiə tərəfi Əvəz Zeynallı barəsində həbs qəti imkan tədbirinin dəyişdirilməsi, ev tutsağına əvəz edilməsi ilə bağlı vəsadət təqdim etdi. Həmin vəsadət də təmin edilmədi və bundan başqa məhkəmə prosesinin qismən istintaqda keçirilməsi ilə bağlı. Yəni orada şahidlərdən biri iştirak edilən, hansı ki məhkəmə prosesində birinci instansiyada iştirak etməmişdi və onun ifadəsində də ciddiyyətli ifadələr var idi. Söhbət Mehriban Nəcəfovadan gedir və o vəsadət də təmin olunmadı. Çox təəssüf edirik ki, bütün vəsadətlər təmin olunmamış qaldı. Məhkəmə prosesi növbəti vaxt baxışa təyin olundu ki, aprelin 18-ci saat 17-10-a. Digər məsələlərlə bağlı, yəqin ki, Rəşad müəllim əlavə danışır. Geçir. Fəxrəddin müəllim ətraflı məlumat verdi məhkəmə prosesi barədə və biz Əvəz Zeynallı barəsində Bakı Ağır Cinayətlər Məhkəməsi çıxartıldığı hökmü əsaslı və ədalətli hesab etmədiyimizə görə apellyasiya şikayəti vermişik. Həmin apellyasiya şikayətində müdafiə edirik və həmçinin Əvəz Zeynallının hal-hazırda həbsdə saxlanılması üçün əsas olmadığını qanunvericilikdə də nəzərdə tutulmuş qaydada əsaslandıraraq onun barəsində seçilmiş həbs qəti imkan tədbirinin həbs olmayan qəti imkan tədbiri ilə əvəz olunması barədə vəsatətimiz. Həmçinin deməli qismən məhkəmə istintaqı ilə aparılması və əlavə olaraq şahid dindirilməsi ilə bağlı vəsatət verdiyi bu da təmin olunmadı və Əvəz Zeynallının
cinayet işine olan ictimai marağı nəzərə alaraq məhkəmə proseslərinin jurnalistlər tərəfindən audio, video, yazıya və foto ilə aparılması ilə bağlı da vəsatət versək də bu vəsatətimiz də təmin olunmadı. Məhkəmə ilkin baxış iclasından mahiyyət üzrə baxışa təyin olundu və 18 aprel 17-10-da mahiyyət üzrə baxışla davam edəcək. Rəşad bəy, nəyə görə heç bir vəsatətlər təmin olunmur? Nəyə görə etiraz edirlər? Nəyə görə Rasim Məmmədovun xanımı əsl şikayətçi odur, onu gətirməkdən imtina edirlər, qəbul etmirlər? Səbəbi nədir? Səbəbi indi hakimlər vəsatətin sadəcə təmin olunmaması hissəsində elan etdilər. Yəni bunun əsaslandırılması hansısa formada edilmədi. Yəni həbs qəti imkan tədbirində dəyişdirilməsi ilə bağlı vəsatətdə prokuror münasibətin belə bildirdi ki, onun barəsində seçilmiş qəti imkan tədbirin dəyişdirilməsi üçün əsaslar mövcud deyil. Halbuki biz vəsatətdə bunu kifayət qədər əsaslandırmışdıq ki, Cinayət Prosessual Məcəlləsinin 155-ci maddəsində qəti imkan tədbirin seçilməsi üçün konkret əsaslar nəzərdə tutulub. Yəni şəxsin istintaqdan gizlənməsi, istintaq orqanının çağırışlarına gəlməməsi, istintaqın gedişinə mane olması, yaxud da sənədlərin gizlədilməsi və s. bu kimi hallar var ki, bunların heç biri əvvəl Zeynalova münasibətdə, əvvəl Zeynalıya münasibətdə mövcud deyil. Ancaq yenə də ittiham tərəfinin və məhkəmənin mövqeyi bundan ibarət oldu ki, sadəcə vəsatə təmin olunması. Təşəkkür edirəm. Sağ olun. Çox sağ olun, təşəkkür edirəm. Zəfər Bey. Burada, deməli, Əvəz Zeynallı yurusunda təhsillərinə ünvanlandırır, fikirlərini ifadə etdirilər. Onu işəyərdik ki, ictimai biz orada çəkiliş apara bilmirik. Ona görə də sizin dilinizdən işitmək istəyirdi və haqlıdır mı Əvəz Bey? Ciddi görür mənada Əvəz Bey tamamilə haqlıdır. Və hətta bilirsiniz, bugün mən artıq ilk dəfə deyil, amma Əvəz Bey'in məhkəməsində oturanda elə bilirsin ki, mən də özümü bir günahkar bilirəm ki, bax, xeyri nədir bizim işimizin, bizim fəaliyyətimizin. Gəldik, oturduq, çıxdıq, getdik, nəsə yazdıq, pozduq. Qabaq heç olmasa sonra bir danışa bilirdik. Allah şükür da indi o cəsarətimiz də yoxdur. Da o istədiyimiz şəkildə danışa da bilmirik. Buna da cəsarətimiz çatmır. Tamamilə haqlıdır. Tamamilə haqlıdır. Bugün ölkədə siyasət nə vəziyyətdədirsə, mətbuat nə vəziyyətdədirsə, ictimai sektor nə vəziyyətdədirsə, nəinki ölkədə, elə bütün dünyada deyəsən belədir, belə ölkələrin hüquq müdafiəçisi də həmən gündədir. Bilirsiniz, hansısa şəxsi maraqlar, hansısa korporativ maraqlar önə çıxaraq, eyni məsələdən ötürü, eyni mövqeli məsələdə müxtəlif yanaşmalar olur. Yəni, bunu hamı bilir ki, son vaxtlar bir neçə belə hadisələr olub ki, hətta güya müxalifətdə olan insanların, hakimiyyətə müxalif olan insanların mövqeləri də hakimiyyət tərəfindən, yəni məhkəmələr tərəfindən daha artıq nəzərə alınır. Hansısa maraqları nəzərə alaraq, hətta belə faktlar da var. Nə qədər absurd olsa da var bunlarda. Amma elə faktlar var ki, bilirsiniz, indi bu artıq heç kimdən gizlin deyildi. Elə faktlar olur ki, bax, elə əvəzin alınmış işində. Onda gərək iş başqa cür olsun da, onda gərək müttəhimlər kürsüsündə daha artıq adam otursun. Elə deyə yox. Yaxşı, əgər elə deyilsə, əgər həqiqətən də günahsızdır, deməli hamıya da eyni cür yanaşılmalıdır. Axı bu sadəcə bilirsiniz, paradoks yaranır. Əgər belə deyirsinizsə, yaxşı, onda laf elə nəzərə alaq ki, Əvəz Zeynalı siyasi məhbusdur, bəli. Yox, əgər elə deyirsə, onda çox suallar çıxır, həttən artıq çox suallar çıxır. Həmən o hüquq müdafiəçiləri haqqında da, həmən o hüquq müdafiə təşkilatları haqqında da ki, yaxşı, bu onda necədir? Gəlin onda oturan açıq danışaq. Hakimiyyətin mövqeyi bəllidir. Yəni, Əvəz Zeynalının həbsində hakimiyyətin mövqeyi bəllidir. Amma eyni mətnində hüquq özünə hüquq müdafiəçisi adlandıran bir neçə adam var ki, onların da eyni mövqədən çıxış etməyə nəyə dəlalət edir? Yəni, biz bilirik, ən azından başa düşürük, dərk edirik ki, bunların maraqları bir yerlərdə toxuşur. Amma bu adamlar necə özlərini hüquq müdafiəçisi adlandıra bilərlər? Bilirsiniz, bu yaxında elə bir, necə deyim sizə, keyinki söhbətdə mənə hətta əsəbləşdim, dedim ki, Əvəz Zeynallıya çox lazımdır onun adamın hansısa siyahıda. Siyasi məhbus siyasında olmağa, ya olmamağa ona nə verir? Ümumiyyətlə, bizim bugün siyasi məhbus siyasında olan insanlara həmən siyahıda olmaq nə verir, olmamaq nə verir? Bu, biraz qarandığı məsələdir. Amma bunu hər halda əsəbləşib deyirəm. Olmalıdır. Necə, bu adamın haqqıdır. Bu adamın
bugün her halde başka haklarında müdafiə edə bilməli, bilmirsə onun siyasi məhkumu haqqıdır. O başqa məsələdir ki, hansı maraqlar üzündən onun adı həmən siyahıya dalınmayıb. Biraz çətin sualdır. Çünki necə olur ki, 289 nəfər insan adı ora salına bilir, heç bir problem olmur. Amma əvvəl Zeynalın ora salınmasında problem olur. Bu birinci sual. İkinci sual. Necə olur ki, jurnalistlər, blogerlər bölməsində hansıları ki, biz təqdim eləmişik və çox çətinliklə də olsa, həqiqətən çətin idi sübut eləmək, o siyahıya layiq olur. O adamların adı düşür. Əvvəl Zeynalda isə bu problemlər yoxdur. Biz gözləmirdik, həqiqətən gözləmirdik ki, burada nəyə sübut eləməliyik ki, sadəcə təqdim olundu, boru düşməli idi. Bilirsiniz, yenə dediyim kimi, ancaq belə çıxır ki, korporativ maraqlar, hətta şəxsi də yox. Şəxsi deməyə, amma şəxsi də var. Burada ən aşağı səviyyədə, siz dediyiniz səviyyədə yox, həmən hüquq müdafiə təşkilatının səviyyəsində yox. Aşağı səviyyədə şəxsi prinsiplər də var. Amma ən yüksəkdə götürüləndə hər halda korporativ maraqlardır. Başqa bir izahı məndə yoxdur, bizdə yoxdur. Ümumiyyətlə, bu məhkəmələrin gedişindən nəsə bir, deməyim, ədalətli qərar. Ümumiyyətlə, nəsə gözləmək olar? Bilirsiniz, ümid sonda ölür. Məsələ burasındadır ki, tutaq ki, bir nə qədər deyim, bir ildən də az bir müddət bundan əvvələ kimi, hansı ümidlərimiz olurdu da indi? İnsanda ümid bu təbii, elə bilirsən, bir instinktiv bir hissdir. Hansı ümidlər var idi, nəsə ola bilər, nəsə möcüzə gözləyirdik. Hətta xırda şeylərə də uşaq kimi sevinirdi ki, 234.4.3 ilə müttəham olunanlara nöqtə 1-1 verəndə ki, deyəsən nəsə bir istiqamətdə yümkaldır gedir. Bəlkə də bu dindarlara qarşıdır. Allah eləsin, haminəyə qarşı olsun. Amma bilirsiniz, son hadisələrdən sonra, son gördüklərimizdən sonra artıq açığı yox, məndə yox. İndi mən bunu bütün hamının adından, bütün hüquq müdafiəsinin adından demək istəmirəm. Ya da təmsil olunduğum təşkilatın adından bunu deməyə ixtiyarım yoxdur. Bəlkə də yaşlaşmışam, bəlkə də səhhətim bunu günahkardır bunda, amma artıq yox. Məhkəmələrdən, hər halda konkret məhkəmələrdən danışılırsa, konkret məhkəmələrdən, bu məhkəmələrdən nəsə gözləmək yumşaq düşüş adaletliydi. Zəfər bəy, elə yeri gəlmişkən sual verim ki, hakimiyyət dəfələrlə dönə-dönə deyir ki, məhkəmə islahatları aparılır. Siz yəni bir qrupun müdafiəçisi olaraq tüm məhkəmə proseslərində, siyasi məhkumları məhkəmə proseslərində işlək edirsiniz. Məhkəmə islahatı deyəndə nəsə dəyişiklik görmüşsünüzmü müsbət tərəfə? Bəlkə zalların təmirini deyirlər, bəzi zallara təmir olunub, islahat olunurlar üçün. Başqa bir təmir, mən ürəkdən deyirəm, ciddi deyirəm ki, heç bir islahat əlaməti mən görmürəm. Hakimlər, həmən hakimlər, münasibət, həmən münasibət, həmən gülər üzlə, həmən o diqqətlə dinlənilir müdafiəçilərdə, təqsirləndirilən şəxslərdə, ittiham tərəfidə. Və bütün gedişatda deyirsən ki, hətta hakim arada bir başın deyil, deyir ki, vay, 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 nələr olur ki, belə günahsız alan qədər çıxıb. Axırda da nə sifariş olunubsa, o qərarını da verir. Hər halda biz sifarişli qərarından danışırıq da, yəni ictimai maraq kəsb edəyən bizim iştirak edəcəyimiz. İndi başqalarında necə olur, onu başqaları kimi biz də eşidirik, kim nə aldı, kim nə gördü, kənardan eşitdiyimiz işlərdir. Aydındır. Ümumiyyətlə, digər siyasi məhsusların işi ilə bağlı, nəsə bir irəliləyiş varmı? Xeyr. Yəni, mən artıq belə cəsarətlə cavab verməyimin səbəbi odur ki, günü bugünə kimi, bir neçə gündür bu haqda iş gedir, indi müəyyən səviyyədə işlər gedir. Xeyr, yaşlaşmaya doğru heç nə yoxdur, heç bir səviyyədə. Nə vicdan məhbusları arasında, nə təsadüfən günahsız təhsil olunanlar haqqında, nə siyasi məhbuslar haqqında. Müsbətə doğru bir şey yoxdur. Yeganə ola bilsin bir balada da olsa, xırda, mikroskopik. Budur ki, saxlanma yerlərində əvvəllər olan ciddi nöqsanlar indi deyəsən gözə dəymir hələ ki. Amma hər halda özünüz görürsünüz. Müalicə sahəsində də var, başqa sahələrdə də var. Amma indi o xırda gündəlik olan şikayətlər yoxdur. Qalan sahələrdə deyil. Vəziyyət pisləşir ki, yaxşılaşmaq. Çox sağ olun, Zəfər bəy. Təşəkkür edirəm. Sağ olun. Yaxşı, sağ olun. Sağ olun, çox sağ olun. Zakir müəllim, deməli, vəfat qaldırıldı bu Elnur Şükürovla bağlı ki, onun evdə 2 az yaşlı körpəsi var, həyat yoldaşı xəstədir, atası, anası xəstədir və
evin demək olar ki, yeganə gəlir gətirən adamı da Elnur Şükürovdur. Amma vəsatət yenə də qəbul olunmadı. Vallahi indi elə qabaqcadan biləydik ki, qəbul olunmayacaq. Onu da bilirdik. Çünki məhkəmə birbaşa ədalətsizlik üzərində qurulur. Haqsızlıq üzərində qurulur. Onu da bilirdik ki, qəbul olunmayacaq. Nə bunlarda insaf var, nə mürüvvət var, nə ədalət var, nə haqq var. Heç nə yoxdur. Heç nə haqqında müsbətə doğru heç nə fikirləşməyə dəyməz. Güya onlar ürəyi yumuşalacaq, deyəcək, bunun yoldaşı xəstə, 2 yaşlı övladı, atası xəstə, anası xəstə. Bakı şəhərində nə ilə dolanır, necə dolanır? Yeganə çörək gətirən Elnurdur. Elnur da 2 ildir, 2 ilə yaxındır həbsdə. Güya bunların ürəyi yumuşalacaq, vəsadəti qəbul edəcəklər. Bu ağır cinayətlər məhkəməsində 11 ay müddətində məhkəmə getdi. Və gəlinən nəticə də məlum, bəlli. 11 ay məhkəmənin getməsi yalnız və yalnız Əvəz müəllimlə, Elnur müəllimə zülm etmək və onun ətraflarına, nəinki özünə, ətraflarına zülm etmək oldu. Bizə o qaldı. Başqa bir şey qalmadı. Yalan yeri, başqa formalını məhkəmə keçdi, formalını. Sonda da Əli Məmmədovun ədalətsiz qərarı, ədalətsiz, haqsız qərarıdır. Haqsız qərarına düşər oldular. İndi həmin haqsız qərar haqqında da, qərar haqqında apellyasiya şikayəti verilir. İndi apellyasiya şikayətində, indi burada o haqsız, ədalətsizin içərisində, bundan qədim, bundan keçmişdə ədalətli adamlar var idi. Baxırdı, görürdü ki, bu haqsızlığın içərisində burada bir ədalət görülür. O ədalətdən yapışıb o məsələnin həllinə doğru çalışırdılar. İndi valla apellyasiya şikayəti vermişik. Görək, təvəkkül Allaha, başqa yolumuz yoxdur ki. Əvəz müəllim də orada Əbəlfəzi qoydu ortalığa. Qoy elə belə loru dildə danışacaq. Əbəlfəzi qoydu ortalığa. Əbəlfəz bilsin, onlar bilsin. Özləri bilərlər. İstər ədalətli qərar çıxarsınlar, istər ədalətsiz qərar çıxarsınlar. Əvəz müəllim elə belə demədi. Əbəlfəzin adını orada elə belə çəkmədi. Əbəlfəz də elə belə şəxsiyyət deyil. Əbəlfəzin möcüzələri həyatda çox olur. Valla, əgər bu səhvdə Əli Məmmədovun qərarı kimi haqsız qərar verilsə, onlar elə Əbəlfəzin tərəfindən cəza çəkəcəklər. Valla, nə deyim mən? Çox çətin, çox həddindən artıq ədalətsiz, haqsız bir dövrə gəlib çıxmışıq. Sözü kimə deyəsən, hansı ünvana gedəsən, hansı qapını açasan, vəziyyəti deyəsən, nə üstə, nədən ötürüb? Bunlar neyin eyiblər? Haranı dağıdıblar, haranı uçurdublar, hansı əmlakı yeyiblər? Olaq verək. Kim diyor, zərəl çəkmiş, çıxsın ortalığa, gəlsin, zərəlini ödəyək. Məsələn, dedilər ki, bu Ruslan var idi, zərəl çəkmiş, yeganə zərəl çəkmiş idi bu işdə. Və o birinci gün gələndən dedi ki, mən zərəl çəkmiş deyiləm. Mən imtina edirəm hər şeydən, mən zərəl çəkmiş deyiləm. Amma yenə də, deməli, Əli Məmmədov hüküm oxuyanda dedi ki, Ruslan Əliyev idi deyəsən. Bəli, bəli. Ruslan Əliyev qismən cəzalandırılmasını istəyib. Halbuki heç o barədə söhbət getməmişdir. Bu adam, gör bu Əli Məmmədov nə qədər haqsız, ədalətsiz adamdır. Elə onun verdiyi qərardan bilir, bu görükür. O ittiham haqdını köçürdüb, qərar verir. İttiham haqdını köçürdüb, qərar verir. Bəli, nə tərdi, elə varlığı kimi də köçürdüb, qərarın verir. Amma bu Əli Məmmədovun haqsızlığı oradadır ki elə. Ruslan gəldi, dedi ki, mən zərəl çəkmiş deyirəm. Mən zərəl çəkməmişəm də. Heç kəmsinə haqqında da iddiam yoxdur. Heç sinə də tələbim yoxdur. Teleqrama verdi. Gəldi sözün dedi. İndi bu dəqiqədə başına döyüb qan ağlayır o. İnanın, başına döyüb qan ağlayır. İstər Əvəz müəllim sarıdan, istər Elnur sarıdan. Hər iki sarından başına döyüb gecə gündüz qan ağlayır. Babı Ramazan günlərində Allah təala onları ağlatsın. Əli Məmmədovu indi nə bilmə, vallaha cəzasını verəcək. Bu Ramazan günündə. Və sifariş verənləri, sifarişlə iş gördürənləri, tapşırıq verənləri bu Ramazan günündə cəzasız qalmayacaqlar inşallah. O Əbəlfəzi, yenə də təkrar eləyəm ki, Əbəlfəz əleyhissalamı Əvəz müəllim belə qoymadı ortalığa. İnşallah mən elə başa düşəm ki, ümidvaram ki, Əbəlfəz bunların dilin, ağzını bağlayacaq. Bunlar ədalətli qərar verəcək. Bunların əlindən yapışacaq, dilindən yapışacaq deyəcək ədalətli qərar verir. Biz də nə istəyik? Biz də ədalətli qərar istəyik.
istiyor ki ədalətli qərar verilsin. Ədalətli qərar ver, bunların günahı nədir? Neyini yeyiblər bunlar? Dövlət əmlakını mənimsəyiblər, milyardları yeyiblər, nahir eyiblər, neyini yeyiblər bunlar? Ona görə bir daha deyirəm, üzümü yenə də tuturam, əgər bu Azərbaycanda ədalətli hakim varsa, ədalətli bir təşkilat varsa, onun o tapşırıq verirlər, o tapşırıq verənlər də bir balaca ədalət olsun əbəlfəz xatirinə. Olmaz. Ədalətsizlik özü-özü məhvə aparacaq inşallah. Vallahi aparacaq. Mən bunu çəkinmədən deyirəm. Çünki haqsızlıq haqdır. Haqsızlıq ayaq tutar yeriməz. Haqsızdan, bəladan başqa heç nə göstərilmir. Haqsızlıq ancaq bəlanı səsləyir. Deyir, gəl mənə tərəf. Amma bugün yenə də ümidimizi bağlayaq ki, inşallah bəraət alacaqlar hər ikisi, hər ikisini də azadlığa buraxacaqlar. İnşallah. Çox sağ olun. Çox sağ olun. Salam Mələk hanım, hər vaxtın xeyir olsun. İnşallah, rəzbə edək, emin şükür o da azadlığa buraxılsın. Siz də bu azaddan qutarasınız. Əvəz müəllim dediyinə görə bir gözü əməliyyat oldu, bir gözü yaxşı deyil. Mən elə o məlumat vermək istəyirəm. Əvvəlcə toxunmaq istəyirəm bu hakimlər məsələsinə. Birinci, mən Zakir müəllim çox optimist danışdı. Mən o qədər də optimist deyiləm, pozitiv deyiləm. Məsələ nədir? Deməli, Anar İbrahimovun sədirliyi ilə keçirildi məhkəmə iclası. Bu, hələ ki, deməli, onun sağ tərəfində əyləşmişdi, deməli, Mirzəli Abbasov, sol tərəfində də Ramin Qaraqoyunlu. Və Əvəz bəy onların ikisinə də öz etirazını bildirdi ki, bu adamlar mənim işimə baxıblar bir neçə dəfə, Mirzəli Abbasovdan ümumiyyətlə imtina etdi. Dedi ki, o bir neçə dəfə mənim işimə baxıbdı, özü ədalətsiz baxıbdı, haqsız yerə qərarlar çıxarıbdı. Mən onun bu tərkibdə olmasına etirazımı bildirirəm. Və digər hakim Ramin Qaraqoyunlu haqqında danışdı. Dedi, mən DTX-da saxlanılarkən mənim üzərimə qoyulan məhdudiyyət qərarını bu adam deməli gəldi, deyir, burada səs-küy saldı, özünü obyektiv görsətməyə çalışdı, amma məhdudiyyət qərarını dəyişməmiş saxladı. Yəni, sifarişlə işləyən bir hakimdir. Ona görə də bu tərkibdə olmaqlarını istəmirəm. Amma bütün bunlara baxmayaraq yenə də hakim gəldi. Biz gözləyirik. Yəni ki, bu yenilik bir şey deyil bizim üçün. Və yenə də hakim gəldi. Dedi ki, sizin vəsatətiniz təmin olunmamış saxlansın. Və bir məqamı da toxunmaq istəyirəm. Mən dönə-dönə deyirəm ki, və bir çox işlər var ki, bəraət verilib. Və bu bəraətlərin arxasında heç bir hakim, hansı ki, o bəraətin, necə deyərlər, cinayət hökmü oxuyurlar, insanları ən uzun müddətə azadlıqdan məhrum edirlər. Səhərsi günü bəraət alır həmin adamlar, bir dənə də olsun hakimlər cəzalandırılmır. Mən nə üçün bu məsələnin üstünə gəlirəm? Çünki Əvəz Zeynalının işində də bir dənə də olsun hakim cəzalandırılmır. Bilə-bilə ki, biz dəfələrlə müraciət eləmişik. Məhkəmə Hüquq Şurasına müraciət eləmişik, Ədliyyə Nazirliyinə müraciət eləmişik, Azərbaycan Respublikasının prezidentinə müraciət eləmişik, birinci vitse prezidentə müraciət eləmişik ki, bu qədər ədalətsizlik olmaz. Əvəz Zeynallı tənqidçi fəaliyyətinə görə həbs olunub. Məmurlar birləşiblər və Əvəz Zeynallının həbsində maraqlı qüvvələr olubdu ki, onlar buna çalışıblar və nail olublar. Yaxşı, bu necə deyərlər, ədalətsiz hökmlərin arxasında da bir insan taleyi həll olur. Deyək ki, bir insan deyil ki, onun ailəsi də var. Və digər bir məsələ Əvəz Zeynalının gözünün əməliyyat olunması ilə bağlıdır. Və bəli, onun bir gözünə əməliyyat eləyiblər, digər gözündə isə çox ciddi problemlər var. Hətta biz bir neçə dəfə xahiş elədik ki, əməliyyatı keçirsinlər, amma dedilər ki, bu mümkün deyil. Çünki əməliyyat çox risklidir və ona görə də biz bu əməliyyatı apara bilmərik. İndi də Rəşad, deməli, vəkil Rəşad Əliyev bildirdi ki, mən ondan ümumiyyətlə xəbərim yox idi. Deməli, həkimin epiqriz rəyi var və orada görsədilir ki, Azərbaycan Respublikası cinayət məcəlləsi, cinayət prosesinin məcəlləsi buna imkan verir. Əvəz bəyinə Elnur Şükürov apardılar, bəli. Siz təsəvvür edin, görün ki, valla neçə ilin, necə deyirlər, canilərini, qatillərini elə aparmırlar, amma bir jurnalisti bu cür aparırlar. Və bütün bunlar hamısı təzik vasitəsidir.
İnanın ki, bilə-bilə ki, qanunla qadağadır o cür xəstəlikləri olan adamı həbsdə saxlamağa, bu adam yenə də vəsatətləri təmin etmirlər. Bu hakimlər. Mənə həqiqətən, Əvəz bəy dedi ki, il yarım Ağır Cinayətlər Məhkəməsinin hakimi Əli Məmmədov bizə dedi ki, heç nə yoxdur, buraxılacaqsınız. Son gün dedi ki, mənim gücüm çatmır, icazə vermirlər. Nəyə mesaj göndərdim? Mən sizə bir məsələni deyim. Burada mən biraz obyektiv olmağa çalışacağım. Mən Əli Məmmədovun adını dəfələrlə çəkirəm. Sadəcə bu hakimiyyət hakimlərə deyir ki, siz çox da başınızdan böyük tullanmayın. Yəni, məhkəmə ayın neçəsi idi? 26-sı idi. Məhkəmə 26 martda keçirilən məhkəməyə qədər. Biz hiss eləyirdik fevralda. Biz yox, 31 fevralda. Yox. Neçə idi? 31 martda, 26 martda. Siz məni çaşdırmayın. 26 martda Əvəz Zeynallı barədə deməli, həmin o 26 marta qədər olan müddət ərzində mən hiss eləyirdim ki, hakimlər hansısa bir ədalətli qərar çıxartmağa çalışırlar. Amma 26 mart günü həmin o hakim Əli Məmmədovun kobudcasına onu bunu acılaması, insanlarla kobud rəftar eləməsi, Əvəz bəyin sözünü bir neçə dəfə kəsməsi, ona imkan verməməsi ki, son sözünü desin. Biz həmin dəqiqə dedik ki, artıq sifariş gəlib yuxarıda. Kim sifariş vermişdirsə, o bir Allaha bəllidir, bir o ağır cinayətlərinin o hakimlərinə bəllidir, bir də sədrinə bəllidir. Yəni, o bizə bəlli deyil. O sifariş gələndən sonra, siz təsəvvür edin, martın 31-də Xocalı soyqırımı günü. Bunu qəsdən elədilər. Prezident getdi, Xocalıda tədbirdə iştirak etdi və bunlar həmən günü Əvəz Zeynallıya 9 il hökm oxudular. Yəni, dövlətin apardığı bütün PR kampaniyasının altını üstünə çevirdilər. Kimdir bu adamlar ki, dövlətdən, prezidentdən özlərini böyük sayırlar, özlərini böyük hesab edirlər? Yəni, bir mənalı olaraq bizim etirazımız bunadır. Siz elə bilirsiniz ki, məsələn, gəlmişik apellyasiya məhkəməsinin qarşısında dayanmışıq, danışırıq, ürəyimizi sadəcə boşaldırıq. Biz bu məhkəmədən də heç nə gözləmirik. Ona görə Əvəz Zeynallı dəfələrlə dedi ki, ümumiyyətlə, bunu uzatmağın heç bir mənası yoxdur. Mən özümü yaxşı hiss eləmirəm. Ona görə də tez bu, necə deyirlər, Ağır Cinayətlər Məhkəməsinin hökmünü qüvvədə saxlayın. Biz bilirik ki, onsuz da qüvvədə saxlayacaqlar. Qüvvədə saxlayın, mən də çıxım gedim zona. Yəni, bu qədər, necə deyərlər, tamaşa qurmaq ki, Azərbaycan dövləti var, Azərbaycan dövlətinin məhkəmələri var. Məhkəmələr ədalətli fəaliyyət görsədir, gülünçdür. Yəni, biz bunu öz üzərimizdə hiss elədik. Gülünçdür, bu binalara qoyulan, bu hakimlərə, dövlət büdcəsindən ayrılan vəsaitə heyib. Çox heyib. Çox sağ olun, təşəkkür edirəm. Sağ olun. Əvəz Zeynəmliyə də, Elnur Şükürova da, Kanal 13-ün rəhbəri Əziz Orucova da, Şamo İsayeva da, hər kəsin də evində gözləyəni var. Hər kəsinin anası var, ailəsi var, körpələri var. Buradan hər birinə azadlıq istəyirik. Dəyərli izləyicilər, kanalımıza abunə olun ki, ölkədə gedən hadisələrdən xəbəriniz olsun. Minnətdaram izlədiyiniz üçün, sağ olun.